Rahulmamaq üçün acaq seçmək üçün. Onun üçün ki, biz boşaq. Qabaq əl işlə. Bəş yəyə, bu belə. Sağdan sonra solda fırla. Üç dənə elə, üç dənə elə. Hı? Yavrı ver, yavrı. Aferin, üç dənə. Oo, beşə, bir də. Gözləmə, də gözləmə. Sağdan sonra solda fırla. 16, 13, 14, dayan. Onu par.56. Mənim üstüm 5-dir, mən ona yazdım. Bu döyüşdə kamus bölgələrimiz üçüncüdəki bolçu Afər Babayev əlbəni. Nefkin, üçün.